Bir dəfə Siçan görür ki, fermer onu tutmaq üçün tələ qurub. O, bu haqda toyuğa, qoyuna və inəyə xəbər verir. Amma onların hamısı cavab verirlər ki, tələ sənin problemindir, bizə onun heç bir aidiyyəti yoxdur. Bir az sonra isə tələyə ilan düşür və o, fermerin xanımını sancır. Onu sağaltmağa çalışarkən fermerin xanımına toyuqdan şorba bişirirlər. Sonra isə xəstəyə baş çəkənlərin hamısına yemək çatsın deyə qoyunu kəsməyə vaxtı çatır. Lakin sağaltmaq olmur və dəfn etmə mərasimində bütün qonaqları ləyaqətlə yola salmaq üçün inəyin də sonu çatır. Bütün bu müddət ərzində Siçan ona heç bir aidiyyatı olmayan hadisələri sadəcə kənardan durub divardakı xırda dəliyi vasitəsilə müşahidə edirdi.